bağlı yolları, qorxunu üstələyir. Bu meydan yürüşə, yürüşə, yürüşə. O barədə danışacağıq, birlikdə qərar verəcəyik. İndi məni dinləyin. Əvvəlcə Milli Şuranın sədri hal-hazırda xaricdə olan hörmətli Cəmil Həsənlinin salamlarını sizə çatdırıram. Sonra siz fədakar insanlara Meyman Hüseynovu, Gözəl Bayramlını, Tale Bağırzadəni, Fuad Qəhrəmanlını, Seymur Həzini, İlkin Rüstəmzadəni, Diyas İbrahimovu, Bayram Məmmədovu, Qarabağ qaziləri Asif Yusiflini, Babək Həsənlini, Əfqan Muxtarlını və bütün 150 nəfər siyasi məhbuzumuzu tək qoymadığınız üçün hamınıza təşəkkür edirəm. Millətim, sizi çox gözlədik meydanlarda. Həbs olunduq, işdən çıxarıldıq, mübarizədən əl çəkmədik. Balaca bir ölkədə illərlə 150 nəfərə qədər məhbus olur həbsxanalarda. Amma bütün bunlara rəğmən bir anda dayanmadıq. Sizin bir gün harayımıza səs verəcəyinizə əmin olduq. Bugün artıq meydanlardasınız və mən buradan səslənirəm. İlham Əliyev, artıq Əlahəzrət xalqın özü meydanlardadır, hazırlaş! İnsan bura gəlib tələb etsin ki, siz kimsiniz ki, şəhid analarını təhqir edirsiniz? Siz kim olursunuz ki, canını Qarabağ üçün qurban vermiş, Qarabağ qazisini yerə çıxıb kürəyində tullanıb düşürsünüz? Siz kim ki, Azərbaycanlı uşağın, pensiyonerin, əskərin, zabitin, işsizin, kasıbın pulunu oğurlayıb Londondakı ofisləri yerləşdirirsiniz? Bəli, biz toplaşmışıq bu meydana. Deyirik ki, əcəbə, necə olur ki, İlham Əliyevin ətrafında ancaq korrupsiyonerlər, oğrular nazir ola bilir? O xüsusi olaraq yalnız oğrulara mı vəzifə verir, yoxsa onun ətrafına kim gəlirsə oğruya çevrilir? Bu millət 19 yanvarda bu stadionu doldurub Azərbaycan hakimiyyətinə mesaj verir ki, 29 il bundan qabaq bizlər
bizim atalarımız o zaman Sovet İmperiyasının karşısında duruş getirip Azerbaycan'a azadlık getirmişik. İndi biz de buradan beyan edirik. 19 yanvarda buradan başlanan hərəkat mütləq və mütləq xalqımıza şəxsi azadlıqlarını da qazandıracaq. Biz mütləq bu rejimdən azad olacaq. Aziz həmvətənlər, aziz həmvətənlər, sabah 20 yanvardır. Azərbaycan hökuməti hər şey eləyir ki, şəhidlər xiyabanlı xalqın üzünə qapatsın. Sabahları saat 3-də hamımız şəhidlər xiyabanında olacaq, olacaqmı? Sabah saat 3-də 10 minlərlə insanı şəhidlər xiyabanını ziyarətə dəvət edirəm. Biz hamımız orada olacağıq. Bunu yadınızdan çıxmasın deyə deyirəm. Mitingimiz hələ davam edir. Hələ sözümüz çoxdur. İndi isə növbəti addımlarımızla bağlı uca millətim, baxın. Bu mitingin bu şəkildə keçirilməsi qətiyyən asan və təsadüfi olmuyor. Bu mitingin təşkilatçıları hal-hazırda həbsxanalardadır. Bunları demirəm. Bu mitingin təşkilatçıları dünəndən 100 nəfərə qədər adam saxlayıblar. O cümlədən mitingin rəsmi təşkilatçılarını saxlayıblar. Amma şükürlər olsun ki, o gün gəlib çatdı ki, artıq mitinglərin ayrı-ayrı təşkilatçılarına ehtiyac yoxdur. Artıq millət özü mitingin təşkilatçısıdır. Sağ olun. Ki Azərbaycan müxalifəti bir arada olsun. Siz gördünüz ki, bugün sizin qarşınızda Azərbaycandakı real müxalifət qüvvələrinin təmsilçiləri bu tribunadan çıxış elədilər. Biz hər şeyi elədik ki, Azərbaycan müxalifəti bir olsun. İndi sizdən də istəyimiz var. Gözünüz üstümüzdə olsun. Bu birliyi dağıtmaq üçün çalışacaqlar. Siz də bizlərə nəzarət edin ki, bu birlik davamlı olsun və bütün siyasətçilər hamısı bilsin ki, xalq bu birliyi istəyir. Əziz həmvətənlər, bizim bu mitingdəki tələbimiz siyasi məhbuslar üçün azadlıq tələb eləməkdir. Oğurlanmış pullarımızın Azərbaycana qaytarılmasıdır. Amma burada gizli bir şey yoxdur. Bizim hamımızın əsas arzumuz, tələbimiz Azərbaycanı bu sülalə hakimiyyətindən xilas eləməkdir. Dilbər cuşələrini düşmən tapdağında 25 il saxlayıb Azərbaycan ordusuna ayrılan puldan özünə sərvət toplayanların bu ölkəyə rəhbərlik eləməyə haqqı yoxdur. Yeah!
Azərbaycanda iqtidarı ələ keçirdi. 15 ildir ki, deyə eləyir ki, Ali Baş Komandandır və bu 15 ildə bu Ali Baş Komandan özünü elan etmiş şəxsin orduya bircə dəfə əmir olub. Aprel döyüşləri zamanı müzəffər ordumuza dur deyib. Belə bir adamın bizə Azərbaycan xalqının tələbidir. İlham Əliyev də, ətrafı da bu millət eşitsin. Bu millət artıq bu stadiona sığmır. Bu millət artıq istifa tələb edir. Bu millət artıq daha böyük milyonlar tələb edir. Biz xilas olacaq. Mən sizi əmin eləyirəm. Bizi kimsə durdura bilməyəcək. Biz bu millətin xilası üçün bütün addımları atacağıq. İndi açıq danışaq. Biz hələ 20 minik. Biz elə situasiya yaratmalıyıq ki, Azərbaycan hakimiyyəti millətin üzərinə gəlməyə cəsarət eləməsin. Biz elə bir kütləvilik yaradmalıyıq ki, elə bir kütləvi güc ortaya qoymalıyıq ki, kimsə bu millətin üzərinə gəlməyə cəsarət eləməsin. Ona görə də mən sizə deyirəm, əziz millətim, sizin qarşınızda söz verirəm. Bu millətin xilası üçün, bu rejimdən bu millətin xilası üçün lazım olan məqamda canımı da verməsəm namərdəm. Ən məsuliyyətli məqamlarda yanınızda olacağım. Bilin, bilin, bunların qarşısından qaçmaq bizim kitabımızda yoxdur. Heç zaman qaçmayacaq bunların qarşısından. Aramızda gənclər bilmirlər. Gənclər bilmirlər, amma orta yaşlılar yaxşı bilirlər. 13 il bundan qabaq bu qədər insanla mən oturaq miting elan elədim. 12 yaşlı övladımla, həyat yoldaşımla gəldim düşdüm aranıza. Alınmadı, çünki az idik. İndi də mənim əziz balalarım, sizin o hissinizi başa düşürəm mən. Amma hələ hazır. Hələ hazır. Baxın, indi mən sizə nə müraciət eləyirəm? Mən nə müraciət eləyirəm sizə? Baxın, biz kütləviliyimizə görə kütləvi olmalıyıq. Amma kütlə yox, xalq olmalıyıq. Bir-birimizə inanmalıyıq. İdarə olunmalıyıq. Və kənardan da bütün dünyada görməlidir ki, Azərbaycan xalqı o üç rəngli bayrağın altında sivilcəsinə idarə olunan şəkildə bir hərəkata başlayıb və bu hərəkat qələbə ilə bitəcək. Əlbəttə ki, biz mütləq azadlıq meydanına da gedəcəyik. Mən sizin qarşınızda
qarşınızda məsuliyyət daşıyıram. Mən bu hərəkatın əsil pik həddinə çatmadan bu millətin qanını içməyə hazır olan adamlara heç bir bəhanə verilməsinə imkan verə bilmərəm. Sizin burnunuz da qanamayacaq. Biz qələbiyə bir şəkildə gedəcəyik. Bu 20 min insan söz versin ki, növbəti mitingin təşkilatçısı olacaq. Növbəti mitingin təşkilatçısı olmalı. Növbəti mitingin təşkilatçılığını Xalq Cəbhəsinin, Milli Şuranın, bizə dəstək verən partiyaların funksionerlərinin öhdəsinə buraxmayın. Həbs oluna bilər, amma siz dəryasız, dənizsiz, millətsiz, məğlub edilməzsiz, növbəti mitingin təşkilini sizə əvalə edirəm. Növbəti həftə, qulaqasın, növbəti həftə, 26 yanvarda biz buraya 40-50 minlə gəlməliyik. Biz buraya gəlməliyik ki, baxın, biz burada 20 min insan stadiona doluşduq. Stadionun kənarında qalan bir neçə min insana zor tətbiq edib dağıtdılar. İndi mən sizə deyirəm ki, növbəti dəfə biz buraya elə gəlməliyik ki, bu qədər də insan çöldə qalsın. Məndən sonra bu mitingin qətnaməsi oxunacaq, amma mən sizin hamınızdan söz almaq istəyirəm. Sabah saat 3-də Şəhidlər Xiyabanında, bir həftə sonra saat 3-də burada, amma 2 dəfə artıq adamla söz verirsiniz mi? Başqalarına ötürün, başa salın ki, bu qədər əzazil, qəddar hökumətdən bir xalqı xilas eləmək sadəcə 20 minin işi olmalı deyil, 50 min, 100 min olmalıyıq. Bu enerjini daşıyın meydana, daşıyın.